Bəzi dədənənələr deyirlər ki, ağa biz uşağa hər nə mənə istəyibdi, vermişik. Yoxsa bəd orduya istəyib gedibdi. Vəsail istəyib almışıq. Behtarin paltaylar almışıq. Behtarin musafirətdə apaymışıq. Vəli uşağımız üçün yenə də elə ağlı yoxdur. Ağa bax bir mən sizdən xahiş edirəm, hər zadə به چشم مادیات görməyin. یک دو bu ki bax bir مادیات یک ورقضیədir. Əvvələ sən ağlın, şuurun uşağa irs yetişir. Fikir eləmə çon pullusan, pəs uşağın gələk müvəffəqtər ola. O iki kasıbdır, uşaq gələk namuvəffəq ola. Şayad o kasıbın ağlı şuuru səndən çox yuxarıdır, çox. Və uşağı da irs apab da biləsindən, irs apab. Və do bu ki, sən fikir eləyirsən bəlkə elə uşağın kəlləsindən servət tövmək, müsaviyə با uşağı müvəffəq eləməkdir, xeyr. Xeyli vaxtlar elə o pullu olmaqla adamı tənbəl eləyir, adamı biyoruz eləyir. Uşaq baxı dörəbəyə deyir, xob, dədəmin məndən söy ayrı uşağı yoxdur ki. Mən sabah təlaş elədim, eləmədim, elə bulay mənimdir da. Dədəm yığı kimə? Mənə. Binabərin mən nə ehtiyacı var təlaş eləyəm? Və o kasıb uşağa baxı dörəbəyə yox, hissat yoxdur. Məcburdur təlaş eləyə. Əgər bu təlaş eləməsə, sabahlama məcburdur çətinlik çəkər. Pəs binabərin neyini təlaş eləyir? Bəli, sən uşağın o qəd basıbsan boğazından, o qəd hər zad ixtiyarında qoyubsan da bu uşaq heç ehsası niyaz eləmir təlaşa. Niyə? Çon dədəm varı çoxdur. Nə lüzumu var mən özümü çətinliyə salam? Pəs həmişə uşağa yetişməkdir qəşətdə. Uşağa tənbəl و بیورزه baracət yək. Görürsünüz o kasıb uşağa məsələn uşağa çətinliyə düşür və elə oydadır ki uşaq möhkəm baracəli. Qüdrətli, ləyaqətli, davamlı. Bilirsən, ərzişli, nə bilim təlaş eləyən. Oyda elə öyrəşir və sabah bu uşağın da elə ayəndəsi qəşəng olur. Okey, متوجه oldunuz? Əgər متوجه oldunuz, kommentdə yazın ki, متوجه olduq. Bir ki, bəqiyə də yollayın. Mersi.